Mən 4-də 5-də yatsam, məndə solmaz var, bu zillikdir. Səhər tezlərdə, hə. Bir də quşku məndən yatıraq, onu da oyanır, birinci oyadır. Sonra alladıram onu ki, indi gəlirəm, gəlirəm, başımı qoyuram, yatıram. Yazıqşı. O bilməyib, bura gəlirəm. Vay, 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 qırğın. İndi canlıdır da görəcək, gələcək. Bir düşəcək. Bəlkə bir dənə gətirir, şəkil çəkə qoyaq, qoy, quşku görsün. Ay, yox, ey. Ara buram, susalı. Quşku görsün, gəlsin. Oyulamışı saqqiyanı. Quşku gətirə Dişləri gəlir, dişləri gəlir. Biz balacalarını deyirdilər ki, sıçan uğrayıb. Yox, aparat sıçan aparsın. Diyən kimi deyirdilər ki, apartunla qoy sıçan götürsün. Heyə, ucun modna ailələrdir. Biz də sıçanıydık. Gələ. Özürcək. Sabah sabah. Birinci dənə də mahnı qoy, özləri dinəndə dişsinlər, oxuyaq. Siz deyin, biz də oxuyaq, ha? Biz oynayaq daha doğrusu. Yan demişka qoy, mən doktorum. Siz de araba da öyle ölürsün şekilde. Ha da. Başka işimiz yok. Bizim işimiz gücüm. Ya sen hoş geldin. Teşekkür ederim. Çok hoş geldin. Tamam. Seni her defa. Yani seni gözlemek de hoştu. Bayağı Günay'la söhbət edildi. Derim ki Günay. Ümumiyyətlə dostluğumuza görə yox, bu faktdır, bu reallıqdır. Sən bir il olma, yoxa çıx. Çok sağ ol, teşekkür ederim. Nəsərdir dadı? Oradan. Onu birinci gərək möhkəm barışdırasan sonra. Deməli sən bir il olmasan belə. Sən qayıdan kimi səni gözləyirlər, başa düşürsən. Yəni, səni izləyirlər, səni gözləyirlər, səni sevirlər. Yəni, bilmirəm, içindən mi gəlir, nədən gəlir, bilmirəm, bəlkə... Nə bilim, bəlkə biraz dəlisov adamım. Yox, yox, o deyil. Cana yaxın adamsan. Cana yaxın adamsan. O səmimiyyət, o içdən olmaq çox önəmlidir. Çünki belə də, amma adamlar düzdürsən, bunu hiss edir axı özlərdən. Ki, biraz kirsənlər keçəcək. Amma... Bilirsən, hər hisslənməyi də hər adamdan həzm eləmirlər. Eləmirlər, düzdür. Hər hisslənməyi də. Adam hisslənər, adam var ki, hisslənər, insanlar bir də ona tərəf dönməz. Amma mən xətirə də dəyəndə, onun da tədafəsini də bilirəm də. Başa düşürəm, orada da var. Yəni, özündən kiçik olsun, böyük olsun. Bu arada Ramazan aydı, hamısından üzr istəyirəm, əgər bir şey varsa. Yəni, amma... Elə demə, olacaqsa. Yox, yox. O arada yedə olacaqsa, varsa. Bəri başlar. Hə, varsa, olacaqsa. Sıqortalama. Hə, yenə də üzr istəyirəm. Amma indi dəyməmənə dəymindir. Yox, o olur. Sən ruh adamısan, başa düşürsən. Hə, yanmışam biraz da. İndi yenə gedir Dubaya, hələ yenə gedib yandıraq. Yox, yox, dayı tutardı da. Konsertdə getirdim. Konsert tutardı, konsertdən gəlmişəm. Doğrudan deyirsən. Bir ay dilə mənə Dubayda saxlamışsın, yəni gəlmişəm. Varmı o görüntülərimiz? Hə, konsert. Tamam, buraxın gəlsin, danışaq ondan biraz. Necə oldu bura getdin, nədər təklif gəldi, niyə ora məhz? Muma, hamımız bilirik. Həmişə çox böyük konsertləri keçirən dostumuzdur. O elə pürdən alındı. Onlar şirkət olaraq müraciət elədilər. Mən dedim ki, gedək. Birinci qərarsız idim. Qərarsız idim. Biraz qorxuram da mən belə böyük antistərdim. Ay, necə olar, nətər olar. Sonra öz qrupumuzu yığdıq Muxtargillə. Başa düşdüm ki, gedə bilərəm. Və yaxşı ki, getmişəm. Bu əslində Azərbaycan günləri kimi bir şeydir də. Yəni, tanıtımdır, təbriqatdır. Neçə gün olduz orada? Bir, üç, dört gün olmuşuq. Aa, dört gün. Çəkiləri paylaşdın, yerə bir çox qalmışsam. Yox, mən çəkirəm, çəkirəm, sonra yavaş-yavaş paylaşıram da onu. Yəni, o dəqiqəsi olmur məndə. Sən, məsələn, bir kəlmənə milyon adam yığa bilirsən. Sən niyə o qədər böyük həyəcan keçirirsən ki, Dubai? Yox, mən işə belə gedəndə, batıya çıxacam, orada belə həyəcan var, qalıram belə, görürsün, oxum. Məndən qabaq ki, nə oxumuşdur? Deyirlər, sənə nə var, nə oxumuşdur? Bir də eyni anını oxuyaram. Yox, eyni onsudur, yoxdur. Yəni, birdən sakit ritmdə olar, slow, lirik. Ki, nə mən ona nəsə edim də, onun gedişi ilə bağlı, nə də kimsə məndən sonra rahat gəlsin. Demək ki, Röya işində məsuliyyətlisən də, yəni qırdalıqları nəzərə alırsan. Ona görə birinci həyəcanla dedim ki, yox, mən getməyim. Sonra izlədim üçün Zalə Xayyam, orada məndən öncə də konsert vermişsin. Sonra baxdım, deyil, gedərəm. Amma o gün üstə belə tutqun havaydı, eyni tutqunluq da səsində var idi, bir təhərə oxudum. Amma o qədər də, yəni, razı deyilim oradan. İndi o görüntülər gələcək, biz baxacaq ora. Yəni, planlıysan yenə də getməyək, yoxsa... Gəldi görüntülər. İndi onu yenə istəyərlər, çağırırlar. Bu açıq havadadır belə, yoxsa? Bəli, Baku kafanın düz önündə. Məkşi baxıdır.
Hər gün, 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 gün konsert. Konsert vaxtı gəl gün bax. Hə, tutqun hava. Bu da. Mən yuxuda, yox, mən yuxudan ayıldım ha. Mənim uşaqlar Muxtar indi gələcək, o deyir ki, gəl sən belə eləyə də, pəncərənin qabağına bir dənə böyük projektor qoyaq. Günəş. Həmişə səhər ayında elə bir ki, günəş. Günəş. Haqqına gülmüşəm, o düz deyilə. Əslində zavuz elədi. Hə, hava ilə mənim səsim dəyişir, xırıltı, batır. Günəş olmasa. Bax, o günüsü mənim səsim bir sinəcə idi, yar gələrsən manzınca. Hə, hə, hə. Bax, eyni səs, eyni. Elə bir pərdə dayanmış da burada. Elirsən deyirsən, yoxdur da. Ona meteohəssas insan deyirlər də. Hava ruhunu dəyişir, səsinə təsir eləyir, əhvalına təsir eləyir. Sən elə bir səhərə qədər o qədər o sazla mahnıları qoydu. Mən təzə mahnı oxumuşam ona görə. Təzə mahnı. Dünən konsertdə olub 100% Instagrama baxmayıb. Sən dərman verəcəm. Sən dərman verəcəm onu. Burada var. Bildin nədir o? Var, var. Yox, yox. O yox. O bizə aiddir. Vakazonu fidan gətirir ya kazonu. Yo, fidan acıyor. Yo o məsəl fidan xanımı mənə vermiş, o mənim səsimi yandırdı. Mən o vaxt Ukraynada veriliş aparanda səsimi baxdı, o mənə kömək elədi. Fərqli səslər üçün bu. Ha, onu mən bilmirəm. Ya, mən yox, dün, mən neçə gündür ki danışıram efir, 4 saat efir. Hə də, hə, bizdə başqadır. Mən danışıram, səsim batır. Mən gələ konsertə qalmışım. Yarazarda da həmiz başımıza çırpıldı. Danışma, susma. Kimsə gəldi. Yox, kimsə nədir, nələr var bugün hələ?